Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 15-i 2024-cü il. Buyurun baxın, yeni cins mallar gəlib Bakı şəhərinə. Mallar dünən gəlib Rusiyadan. Buyurun baxın əziz qardaşlar. 2-ci qarından 4-cü qarına qədər boğaz mallardır. Bir ayın içində doğan mallardır əziz qardaşlar. 10 günə doğan var, 15 günə doğan var, 20 günə doğan var. Yəni mal sahibi deyib, bir ayın içində hamısı baladan çıxacaq. Qiymətləri 3600 manatdan 4300 manata qədər dəyişir. Buyurun, baxın, hamısı yerini yetik mallardır. İkinci qarından dördüncü qarına qədər olan mallardır. Baxa bilərsiniz, əziz qardaşlar. Hamısı da cins mallardır. Kim almaq istəsə, əlaqə nömrəmiz səhifədə var. Əlaqə saxlaya bilərsiniz. Maşallah olsun, super mallardır. Mallar Azərbaycana dünən gəlib, Bakı şəhərində satılır. Kim almaq istəyirsə bizimlə əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Maşallah olsun, mal da göz qabağındadır. Buyurun, baxın. İvanovka. Yəni, simental deyir bu mallar. Orijinal təmiz cins mallar. Almaq istəyənlər əlaqə saxlaya bilər.